Zabrat qəsəbəsində inşa olunan yeraltı tünelin tikintisi yekunlaşdırıldı. Zabrat qəsəbəsində Oktyabr küçəsi ilə Musa Bayramov küçəsinin kəsişmələrində tikilən yeni tunel eyni vaxtda həm qatarların, həm də avtomobillərin təhlükəsiz hərəkətinə imkan yaradacaq. Əvvəllər həmin ərazidə avtomobil yolu ilə dəmir yolunun kəsişməsi nəqliyyat vasitələrinin eyni vaxtda hərəkətinə çətinlik törətməklə bərabər təhlükəli vəziyyətə səbəb olurdu. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Abşeron dairəsi üzrə demək həyata keçirdiyi artıq o demək 12-ci bu cür konfliktli kəsişmələrin daha rahat, yəni eyni səviyyəli kəsişmələrlə əvəz olması prosesini həyata keçirib. Bu da hərəkət iştirakçılarının daha təhlükəsiz hərəkətinin təmin olunması üçün həyata keçirilir. Bu ərazidən, bu yoldan istifadə edən vətəndaşlarımız bilirlər ki, daha öncə eyni səviyyəli dəmir yolu ilə avtomobil yolunun eyni səviyyəli kəsişmələri mövcud idi bu ərazidə. Və bu da təbii ki, hərəkət iştirakçıları üçün həm əlavə vaxt itkisinə, həm də bəzən qəzaların qaçılmaz olmasına şərait yaradırdı. Bu cür tunel inşası hal-hazırda demək hərəkət iştirakçılarının daha təhlükəsiz hərəkətinin təmin olunması üçündür. Yolun bundan əlavə demək inşası işlərinə 2019-cu ilin avqust ayından başlanılsa da bu ərazidə ekoloji parametrlər də nəzərə alınmışdı. Demək bəzi ağaçların köçürülməsi mövsümü xarakterli olduğundan mövsümü gözlənilmişdi və həmin vaxtı demək ağaçların köçürülməsi həyata keçirilmişdi və həmin ərazidə də 900 paqometr asfalt örtük salınmışdı. Hal-hazırda hərəkət iştirakçıları, vətəndaşlarımız çoxdan gözlədikləri bu yoldan tam şəkildə istifadə edə bilərlər. Çox yaxşı, o qədər rahatdır ki, gözləyirdi, çoxdan da gözləyirdi ki, bu yollar düzəlsin, biz də istifadə edək. Əvvəllər çox narahat idi, hədsiz dərəcədə narahatçılıq var idi. Valla birincisi keçəndə çox narahat idi yol, ikincisi də ki, şlaqman gəl, bir də gördün qalmırdı, bibi sağ olsun, gəlirdi sarı jiletlə dayanırdı bayraq əlindəki, hə. Saxlayın, o da uşaq üçün də təhlükəli idi də ən azından. Bəli, çox gözəldir, əyladır. Allah canlarını sağ eləsin, yəni çox gözəl. Onu da qeyd edək ki, Zabrat avtomobil keçidinin eni 8 metr, hündürlüyü 5 metr, ümumi uzunluğu isə 220 metrdir. Qapalı hissənin uzunluğu 30 metr, açıq hissənin uzunluğu 197 metr təşkil edir. Tuneldə 2 istinad divarı inşa olunub. 900 paqometr yeni avtomobil yol çəkilib. Yağış və qurunt sularının kənarlaşdırılması üçün nasosxana tikilib. 5 ədəd nasos quraşdırılıb.